Xoş gördük hər biriniz, əziz dostlar. Azərbaycan TV yenidən efirdədir. Bu gün də sizinlə maraqlı bir məsələ ətrafında fikir mübadiləsi aparmaq istəyirəm. Əslində bu çıxışımı eyni zamanda Azərbaycanın vətənpərvər gənclərinə, vətəndaşlarına olan bir müraciətim kimi də qəbul edə bilərsiniz. Əziz dostlar, bilirsiniz ki, Azərbaycanda artıq bələdiyyə seçkiləri başa çatıb və parlament seçkiləri cərəyan etməkdədir. Hazırda parlament seçkilərində özünü sınamağa çalışan insanlar namizədlikləri irəli sürürlər. Partiya şəklində gedənlər də artıq namizədləri müəyyənləşdirib irəli sürüblər. Eyni zamanda seçkilərdə blok şəklində iştirak edənlər də müşahidə edilməkdədir. Əlbəttə ki, bütün bunlar hamısı Azərbaycandakı demokratik mühitin, Azərbaycanda yaradılmış seçki şəraitinin və ümumilikdə seçki institutunun təkmil formada olmasından irəli gəlir. Əgər Azərbaycanda demokratik mühit olmasaydı, əgər seçki institutu fəaliyyət göstərməsəydi, bütövlükdə seçkini həyata keçirən qurumlar fəaliyyətini düzgün şəkildə qurmasaydı, namizədliklərin irəli sürülməsi, seçkilərdə iştirak prosesi də baş tutmazdı, eyni zamanda müxtəlif problemlər ortaya çıxardı. Amma özünüz də görürsünüz ki, artıq parlament seçkilərinə start veriləndən keçən 2 həftə ərzində artıq 1000-dən artıq namizəd irəli sürülüb. Bunların arasında partiyaçılar da var, bunların arasında bitərəflər də var, eyni zamanda blok tərəfindən irəli sürülənlər də var. Olsun, bütün bunların hamısı bizi sevindirir. Bir xalq olaraq biz demokratiya yolunda çox böyük addım atmış olmuşuq və təbii ki, Azərbaycanın inkişafı da, eyni zamanda demokratik mühit də hər bir vətəndaşımızı sevindirir. Amma çox təəssüflər olsun ki, bu demokratiya bolluğundan sui-istifadə edənlər də tapılır. Onlar demokratiyanı sanki anarxiya kimi qəbul edirlər. Onlar xaricdən aldıqları və yaxud da müxtəlif dairələrdən maliyyələşərək aldıqları təlimat əsasında Azərbaycana qarşı bir düşmən mövqeyində durublar. Onlar sanki xüsusi missiya həyata keçirilmiş kimi Azərbaycanın demokratik imicinə ləkə vurmağa çalışırlar. Götürək elə Mehman Hüseynovu, onun yanında duranlardan Vəfa Nağıyeva, Rəbiyə Məmmədova, Ayxan Məmmədzadə, İlkin Rüstəmzadə, Qiyas İbrahimov və başqaları. Bunların hər birini siz yaxşı da olmasa ən azından tanıyırsınız. Necə tanıyırsınız? Onların sosial şəbəkələrdə təhqirdən başqa diksikonunda söz olmayan biriləri kimi tanıyırsınız. Onlar əllərində kamera və mikrofon düşürlər küçələrə, müxtəlif təxribatlar törədirlər, insanları təhqir edirlər, üstlərinə qışqırırlar, bağırırlar, sanki bunu demokratiya uğrunda mübarizə kimi qələmə verirlər. Amma əslində istəyirəm sizinlə bəzi fikirlərimi paylaşım ki, həmin insanların məqsədinin sırf demokratiya uğrunda mübarizə və seçkilərdə iştirak deyil, məhz Azərbaycana təzyiq etmək istəyən müəyyən qrupların əlində bir oyuncaq olduqlarını siz də görəsiniz. Yəqin ki, hər biriniz hiss etmişsiniz və görmüşsünüz ki, adlarını çəkdiyim həmin o cəmiyyətimizin tullantıları sistemli şəkildə fəaliyyət göstərirlər. Açıq aydın görünür ki, hər birinə bir mərkəzdən tapşırıq verilir. Bunu araşdırdıq və təbii ki, elə o qədər də dərin tədqiqata da ehtiyac olmadı və qarşımıza çıxan müəyyən faktlar bizi sözün həqiqi mənasında heyrətləndirdi və artıq biz bilirik ki, qarşımızda kimlər var və kimlər bizimlə mübarizə aparmağa çalışır. Bilirsiniz ki, nə Mehman Hüseynov, nə Vəfa Nağıyeva, nə Rəbiyə Məmmədova, nə İlkin Rüstəmzadə, nə Qiyas İbrahimov, nə Ayxan Məmmədzadə işləyirlər. Onların rəsmi iş yerləri yoxdur. Amma onların hər birinin çox bahalı telefonları var, çox bahalı kameraları var, mikrofonları var, maşınları var və onlar hər tərəfli şəkildə təchiz olunublar. Nəyin puluyla, nəyin hesabına, onu da deyim sizə. Bilirik ki, onların hər biri Azərbaycanda fəaliyyət göstərən Demokratik Təşəbbüslər İnstituna bağlıdırlar. Onun sədri də Akif Qurbanov adlı birisidir. Yəqin ki, xatırlayırsınız, təxminən bir neçə ay bundan öncə həmin Akif Qurbanovun 100 minlik villası, maşınları, mənzilləri üzə çıxmışdı. Əlbəttə ki, bütün bunlar nəyin hesabına əldə olunur?
bu barədə də təbii ki araşdırma apardıq və gəldiyimiz nəticə ondan ibarət oldu ki, həmin institut deyilən Demokratik Təşəbbüslər İnstitutu Avropa İttifaqının təsisatlarından, fondlarından, eləcə də Amerika Birləşmiş Ştatlarının və Böyük Britaniyanın ölkəmizdəki səfirliklərindən hər il 100 minlərlə qrant əldə edirlər. Təbii ki, həmin o təsisatlar, səfirliklər o qrantları onlara gözlərinə, qarşılarına aşiq olduğu üçün vermirlər. Onların qarşısında konkret plan və layihə qoyurlar ki, gedirsiniz, Azərbaycanda siyasi, ictimai təxribatlarla məşğul olursunuz, ən xırda İctimai diqqəti cəlb etməyən problemləri belə qabardıb şişirdirsiniz və Azərbaycan cəmiyyətində hakimiyyətə qarşı bir nifrət hissini formalaşdırasınız. Və təbii ki, Mehman Hüseynovun fəaliyyətinə siz diqqət yetirsəz, görəcəksiniz ki, bu adam ümumiyyətlə həyatını qardaşı kimi anti-Azərbaycan fəaliyyətinə həsr edib. Özünüz özünüzə sual edin, heç bir yerdə işləməyən insanların bu qədər varı dövləti hardandır? Yəni, bu pul əgər çölə tökülübsə, ağacdan yığılıbsa, onlar bunu açıqlasınlar, Azərbaycanda hər kəs, yəni pullu olmaq istəyən, varlanmaq istəyən şəxslər geçsinlər o pulu ağacdan dərsinlər və yaxud da çaydadırsa çaydan tutsunlar, dənizdədirsə dənizdən yığsınlar. Təbii ki, bütün pullar onlara müəyyən məqsədlər üçün, missiya üçün verilir. Əziz dostlar, əziz vətəndaşlar, bunu nəzərə alın ki, o insanlar heç bir sözündə və fəaliyyətində səmimi deyirlər. Onlar yalnız Azərbaycan dövlətinin və xalqının əleyhinə işləyən ünsürlərdirlər. Onların fəaliyyətində səmimilik, dürüstlük yoxdur. Nəzərə alın ki, həmin şəxslər maliyyələşdiyi dairələrin də agentləri hesab olunur. Siz belə hesab etməyin ki, onlar burada həyata keçirdikləri fəaliyyətə görə uzun müddət qocalana qədər burada yaşayacaqlar və bu dövlətin də vətəndaşı olaraq həyatlarını başa vuracaqlar. Xeyr, onların hər birinin fəaliyyətinin əsasında sırf siyasi fəaliyyətinin motivlərini ortaya qoymaqla maliyyələşdikləri ölkələrin də vətəndaşlıqlarını alacaqlar. Bugün az deyil onların sayı. Orduxan Teymurxan, Tural Sadıqlı, Məhəmməd Mirzəli, İnqilab Kərimov və başqalarını misal çəkmək olar ki, vaxtilə onlar da, bugün bu Mehman Hüseynov kimilərin, Vəfa Nağıyeva kimilərin, Ayxan Məmmədzadə kimilərin keçdiyi yolu keçiblər. Onlar Azərbaycan dövlətinə, Azərbaycan xalqına ləkə gətirdikləri üçün xidmət etdikləri ölkələrin agentləri kimi artıq onların ölkələrində vətəndaş kimi yaşayırlar. Siz düşünməyin ki, onların həyatları orada çox yaxşıdır. Ağ insan kimi yaşayırlar. Xeyr, onlar orada daim qapaz altındadırlar. Daim onlara göstəriş verilir ki, bunu getməlisən, onu etməlisən, Azərbaycan hakimiyyətinə, Azərbaycan xalqına ləkət atmalısan. Sizi inandırım ki, sabah Azərbaycan Ermənistanla müharibəyə başlasa, siz görəcəksiniz ki, həmin o adların saydıqların və bugün Azərbaycanda müxtəlif dairələrin pulu ilə misyonerlik edənlərin əsas işi Azərbaycan ordusunun əleyhinə təbliğat aparmaq olacaq. Necə ki, bugün Azərbaycan seçkilər prosesindədir. Xalq seçkilərə hazırlaşır, seçkilərdə iştirak etmək istəyir və seçkilərə gedəcək. Onlar seçki əleyhinə təbliğat aparırlarsa, sabah müharibə əleyhinə, Azərbaycan xalqı əleyhinə, Azərbaycan ordusu əleyhinə təbliğat aparacaqlar. Onların missiyası var. Onlar burada misyonerlik fəaliyyəti ilə məşğuldurlar. Bütün bunları nəzərə alın, əziz vətəndaşlar. Onlardan qorxmaq lazım deyil. Onların əlində kamera var və üzlərində heç bir abihəya yoxdur. Çıxıblar kameraya, onlar əleyhinə söz deyən insanı qaralayırlar. Özə sistemli şəkildə bir nəfər yox, 5 nəfər ləkələyirlər ki, həmən insanın iradəsini sındırsınlar, geri çəksinlər. Amma biz Azərbaycan xalqının nümayəndələriyik, Azərbaycan xalqının gəncləriyik. Biz heç zaman geri çəkilməməliyik belələri qarşısında. Əlimizdə faktımız var, üzlərinə vurmalıyıq. Onlar kimi necə həyasızdırlarsa elə həyasız olmalıyıq. Necə abırsızdırlarsa elə abırsız olmalıyıq. Və onların cavabını yerində verməliyik. Onlar kamerayı çəkir, biz də əlimizdə telefon onları çəkək, onları ifşa edək, onlara qarşı mübarizə aparaq. Mən hər bir gənci Mehman Hüseynov kimi, Vəfa Nağıyeva kimi, Ayxan Məmmədzadə kimi və Avropada oturub Azərbaycan əleyhinə danışanlara, o ünsünlər kimilərə qarşı mübarizəyə səsləyirəm. Hər biriniz mübariz olun, hər biriniz aktiv olun ki, dövlətimizi, millətimizi qoruyaq. Bu arada onu da deyim ki,
həmin o xaricdə oturub Azərbaycan əleyhinə danışanlardan biri, yəni buradakı o Mehman Hüseynov kimilərin xaç atası olan Vidadi İskəndərli deyirdi ki, sabah Qarabağ müharibəsi olsa, mən silahı hakimiyyətə çevirəcəm. Yəni, dövlətə, xalqa çevirəcəm. Vicdanıma and olsun, ermənilər bizə nə ziyan vurub ki? Vicdanıma and olsun, mən Fransa bir günləri müharibə başlasa, Fransa ordusunun sıravi əskəri olmağa hazıram. Amma İlham Əliyev Qarabağ müharibəsi elan etsə, mən əlimdə avtomat Qarabağ tərəfə yox, İlhamı birinci üstünə gedərəm. Əziz dostlar, əziz vətəndaşlar, əziz gənclər, bu məqamları nəzərə alın və həmin insanları ignor etməyə başlayın. Onları ifşa edin, onları öz silahı ilə vurun, onlarla elə öz dilində danışın. Heç nədən də çəkinmək lazım deyil. Çünki bu vətən bizimdir, bu dövlət bizimdir. Bu vətəni, bu dövləti biz qorumasaq, bizim əvəzimizə gəlib heç kəs qorumayacaq. Bugün biz üzərimizə düşən vəzifəni yerinə yetirək ki, bizdən sonra gələcək nəsil bizi xatırlayanda daim vətənpərvər, daim dövlətinin vətəninin yanında olan vətənin daşı kimi xatırlasınlar. Sağ olun dostlar, hələlik.